Novruz bayramı günlərində yoluxma sayının artması səbəbilə SMS icazənin yenidən tətbiq edilib-edilməməsi məsələsi gündəmdədir. Koronavirusa yoluxmanın artması bayram ərəfəsində SMS icazənin tətbiqi məsələsini aktuallaşdırıb. Bəs görəsən, doğrudan da icazə sistemi yenidən tətbiq edildiyi təqdirdə peyvənd olunan şəxslər də SMS icazədən istifadə etməlidirmi? Həkim Adil Qeybulla Baku TV-yə bildirib ki, vaksinasiya olunan insanlara məhdudiyyətin tətbiq edilməsi doğru deyil. Məlum olduğu kimi, ölkə üzrə yanvar ayından etibarən koronavirus əleyhinə vaksinasiyaya start verilib. 450 mindən çox insan artıq peyvənd olunub. Peyvənd insanda immunitet formalaşdırır və bu xəstəliyin ağır keçməməsinin qarşısını alır, yoluxduruculuğa təsir edir. Həkimin sözlərinə görə, vaksin olunmuş şəxslər risk daşımır və onlarda demək olar ki, yoluxduruculuq qabiliyyəti də çox aşağı olur. SMS icazənin yalnız peyvənd olunmayanlara tətbiqi daha doğrudur. Bu, yoluxma sayının kəskin artmaması üçün faydalı olardı. Məlumat üçün qeyd edək ki, yanvarın 18-dən Azərbaycanda Çinin Sinovac şirkətinin istehsal etdiyi Coronavac vaksinindən istifadə edilir. Peyvəndləmə bütün respublika üzrə könüllü və dövlət hesabına aparılır.